Abbasov Elşad Abbasoğlu, Ermənistandan qaçqınam, Dərələz mahalındanam. Mən 5 ildir ki, bu dövlətdə, bu hökumətdə döymədiyim qapı qalmayıb. Bu 5 ilin son 2 il, 4 ayını prezidentə 18 ərizə qutuya salmışam, 9 ərizə ilə qəbula getmişəm, 7 ərizə internet vasitəsilə göndərmişəm, 2 ərizədə postla göndərmişəm. Mənim nə ərizəmə baxılıb, nə şikayətimə baxılıb. Bu dövlətdir, bu hökumətdir, belə olmaz. Məni 2-8 aydır ki, Nərimanov rayon icra hakimiyyətinin birinci mamini Şahmar müəllim süründürüb bir daxma vermir. Mən ona görə bunu deməyə məcburam ki, mənim xidmətlərim olub. Mənim xidmətlərim olmasa, mən heç nə demənəm, heç tat da istəməm, vermirlər, vermirlər. Daxma vermir, vermir. Məsələ burasındadır ki, elədiyim xidmətləri mən açıqlayıram. 89-cu il fevral ayının əvvəlləri idi. Dərələzdən 70-dən çox qadın, uşaq qocanı, o dağla daşınan, çoğunda, boranda 50-60 kilometr yolu yendirmişi şərura, mən başda olmaqla. 92-ci il fevralın 25-dən 26-sına keçən gecə Xocalını qanına qaltan elədilər. 26-sı təxminən saat 1 iradələrində Xocalıdaydım başımın dəstəsi ilə. Ağ Neva maşındır. Xocalının işsizə gedir. Şoförün yanında oturan o komandir vəs belə patrondaş sol əlində arağın putulqası araqdan belə işli belə deyirdi. Hacan Xocalına, yəni Aycan Xocalı da bugünə qoymuşuq. Erməni komandiri deyil. Çəkir də, çünki çəkir. Onun yanında bir dənə qadın da var idi, bilmirəm o kim idi. Çünki Mustafa evdə çəkir. Həmin bu çəkilişlər Aynəsin qızıl fondunda var, elə maraqlıdır o çəkilişləri göstərsinlər. Başımın dəstəsi ilə harada durmuşam. Üçüncü. Bu tərtər istiqamətində ermənilər quzu kababından yedilər, tut arağından içdilər. Erməni komandiri belə gərnəşdi, qalxdayağı belə eləyir. Ha, Dəqərcan, devir qaçıq, mi irək çorsat, turq qısıbanəng, deyir, hə, yəni, hə, Dəqərcanlarım, deyir, qalxın bir 3-4 dənə türk gəbərdin, mən başda olmaqla yaxşı cavablarını aldılar. Dördüncü. Atəşkəsdən sonradır, getmişəm Ağdam istiqamətində uşaqlar, tanış uşaqlar da bunların yanına söz vaxtına çəkər, bu vaxtlardır, abet vaxtlardır, istəyirdik təzəcə yeməyə oturaq, ermənilər başladı atmağa. Biraz atdılar, dayandılar. Biraz atdılar, dayandılar, rasiyyə səs gəldi. Mənə dedilər ki, elə mənə kəməndir dedilər, dedilər ki, Götürsən, erməncə bilirsən də, mən də erməncə yaxşı bilirəm. Əslim, Dərələz mahalından. Götürdüm rasiyanı, elə bir ani öz şeyimdə ki, dedim, öz dilimdə deyim, erməncə danışsa başa düşürəm də cavabımı verəcəm. Dedim ki, oğraşdığa və atəşkəsdir. Niyə atırsınız? O da mən Azərbaycancaq. Ara, bu zibil benzini vaxtı-vaxtında çatdırın da. Gör. Belə şey olmaz. İndi yaxşı olar. Mənim öz haqqımı... Yəni, benzin Azərbaycan tərəfindən gedir də ora, yoxsa? Mən onu deməyini deyirəm də. Dedi, ara, bu zəbir benzini vaxtı-vaxtında çatdırın da. İndi, ay dayı sizə qurban. Bax, belə mənim xidmətlərim olub. Məni 2-8 aydır Şahmar müəllim süründürür. Təhsil nazirliyində gedirəm, onlar süründürür. Halbuki dəfələrlə ərzə yazmışam təhsil nazirinə, dəfələrlə ərzə yazmışam prezidentə, dəfələrlə ərzə yazmışam icra hakimiyyətinə ki, mərhum ulu öndərimiz televizorda çıxış edirdi.
Mən də baxırdım, ona mənim kimi milyonlarla insanlar baxıb. Dedi ki, Ermənistandan gələnləri incitməyin, bukiniz kitab satanları incitməyin, şərait yaratsın. Təhsil naziri, təhsil nazirliyi, icra hakimiyyətləri ki, onlar işləsinlər. Mən kitab alverçisi deyirəm. Nəyə görə, hansısa sizə görə ulu öndərimiz deyirdi ki, bukiniz kitab satanları. Çünki mənim yanıma müəllim də gəlir, tələbə də gəlir, şagirdcə gəlir, alim də gəlir, loğman da gəlir, yazısı da gəlir, xarici də gəlir, hər cür insan gəlir, deyir bu kitabı tap gətir vermə. Bukiniz kitab satandan kitab alverçisi bir deyil. Bütün dünyada belə şey yoxdur ki, bukiniz kitab satanlara şərait yaratmayalar. Bu məktəbin direktoru var. Əvvəlki yenə biraz əməlli idi, bir 60-70 maat idi. Kursdan kursa keçmək. Gəlib qaldırıb 250-yə. Getmişəm təhsil nazirinə, ərzə ilə Firudin müəllimin qəbuluna girmişəm. Deyirəm ki, Heydər müəllimin vaxtında, bundan əvvəlki direktorun vaxtında. Kursdan kursa keçmək 60-70 manat idi. Söhbət tələbələrin puluna gedir, yoxsa bu kitabların satılmağına gedir? Söhbət bu tələbələrdən gedir. Da? Mən getmişəm ki, tələb edirəm ki, bundan nələ dağlayam axı. Çünki gəlib mənim tumuşqaları qaytar, mənə yer vermir, yer də verilməlidir, mənə vermir axı. Getmişəm o Firudin müəllim birinci mavinin yanına. Deyirəm ki, o məktəbdə ondan işləyən direktor bir belə alırdı. Bu gəlib qaldırıb 350-yə, kursdan kursa keçmək 350-yə. Mənə deyir ki, get yaz ver məhkəmiyə. Mən də dedim, onda sən burada nə oturursan? Belə şey olmaz. İndi əsas məqam mənim heç işim, demək işim olmasın belə şeylər. Prezident də danışanda eşidirdim ki, bütün neqativ hallara müxalifət də köməkliyə eləməlidir. Mən də eləyirəm. İndi məsələ burasındadır ki, həmin bax, özünüz gördünüz də nə xidmətlərim olub. 2-8 aydır Şahmar müəllim məni süründürüb bir daxma vermir. İkinci qrup əliləm. Mən 50 manat, 55 manat mən pensiya verir. Halbuki nazir də deyir ki, ikinci qrup bir belə almalıdır. 2 ildir məhkəmələrdə süründürürlər məni ki, gələk bunlar qərar verir ki, hə, bunun şeyini verir. Və bu, ulu öndərimiz deyib, Ermənistandan gələnləri incitməyin sənət barədə. Ermənistandan gələn bu ikinci kitab satanları incitməyin. Bu, amma apar, yenə üzr istəyirəm. Əsəb adamı bilmir də nələr danışam. İndi apar mikrofonu dir ağzına, o saatı deyəcək ulu öndərimiz möhtərəm prezidentimiz. Və ulu öndərimiz deyib ki, kitab satanları incitməyin. Ulu öndərimiz deyib Ermənistandan gələnləri sənət barədə incitməyin. Ay Şahmar müəllim, ay Firudin müəllim, ay Hüseyin müəllim, ay əsgər müəllim, ay buradakı vilayət müəllim, direktor o mavinlər. Niyə bu xalqı bu cama belələridir də? Ki, hə, bu... Bu, yox, pul istəmir. Amma məndən pul istəmir. Məsələ burasındadır ki, mən yazmışam ki, bu ikiniz kitablarına kömək eləmədi. O, icra hakimiyyətindən gəliblər bura. Şeydir, icra hakimiyyəti özümə dedi ki, icra hakimiyyəti, Bakı şəhər icrası. Dedi ki, bunlar razı olmur ki, sabir yer verirlər kitabxana əsasında. Hə. Butqanı qırdılar, qoymadılar, köz görəyəm, həmi ulu öndərimizin kitablarını satırım, həmi dövlətimin qəzet jurnalını satırım. Bunlar belə vicdan deyilən şey yoxdur. Bunlarda zərrə qədər vicdan varsa, Allah mənə lənət eləsin. İkincisi də, bu ölkədə vır birini öldür. Pulun varsa, ver qutar. Elə bil ki, bu cinayəti sən törətməyibsən. Yalan deyirəmsə, yenə Allah mənə lənət eləsin. Belədir. Mən indi başa şey demirəm, xahiş edirəm, mənə köməkli eləyin. İkinci qrup əlləm, ailəm rəhmətə gedir, uşağım qalır çöllərdə, özüm qalmışam çöllərdə. Nə olar, belə də xidmətlər olur, ma bir daxma verin də, nə olar? Şahmar müəllim, rəhbər yalan danışar, rəhbər fırıldaq eləyər. Gedirsən, olimpiyada qədər, olimpiyadan sonra, təzə ilə qədər, təzə ildən sonra, bayrama qədər, bayramdan sonra, bu ay, gələn ay. Ayıbdır, ayıbdır. Bu dövlətdir, bu hökumətdir. Bir-birə mən ərzə yazmışam, mənim nə ərzəmə cavab verir, nə şikayətimə cavab verir. Ağzı yasıb, qardaş, danışırsan,
Sən dövlətə qarşı, sən hakimiyyətə qarşı aparıb salıb ora başa aitini oynasırlar. Bunu mən sağ faktlarla deyirəm. Həmin o Şahmar müəllim kimilər, o Fürudu müəllim kimilər, bu vilayət müəllim kimilər, təhsil nazirliyində, icra hakimiyyətində. Belə şey olmaz, belələri də bu xalqı, bu hakim, cəmaatı, bu hakimiyyətə qarşı, onun prezidentinə qarşı qoyan bunlardır. Fakt bunlar bilsə nədir? Öyə Stalin rejimidir. Sən dövlətə qarşı azan hakim. Dövləti bunlar hakimiyyətinə səhv salmasın. Dövlət Azərbaycan xalqının dövlətidir. Qondarma Azərbaycanlarının yox. Bu, mən bilmirəm, bu tələbələr hamısı məni tanır, gəlir, bilirəm də burada nələr olur. Ondan əlavə də bu, neçə dəfələrlə mən müəllimlərə şey eləmişəm ki, bura tədris ocağıdır, bura pul yığma məntəqəsi deyil, bura tədris ocağıdır, bura faşaxana deyil. Olmaz ey belə, bu nədir başa çıxma olmuyor. Heç biri yuxarılara çatmır axı. Cənab prezident heç biri çatmır. Bunlar zəncirvarı bir-birindən bütün qəbul otaqları yoxdur. Prezident aparatından tutmuş. Şeyləndə, hə, baxırlar, tele... Vat familiya bu, belə adamdır. Ərziyəcə də baxılmır. Ha, bir pillə yuxarı baxa. İndi həmin o yazdığım nazirə bir həylə ərzə yazmışam. Təhsil naziri o ərzəni oxusa bunların başına nə oynasa? Düzdür. Prezidentimiz, adamın başının üstündə Allah var da. O gedə çata prezidentə. Nə vəziyyət yaranır? O Şahmar müəllimin başına nə oynasa? O yalancı, o fırıldaqçının başı. Yəni bunların heç biri gedib prezidentə çatmır, imkan vermirlər ki. And olsun Allaha çatmır. Onlar zəncivarı bir-birinlə zəhləşirlər. Belədir. Hə, bunun sənə baxmayın bu nəzərsinə. Allah haqqı bu, belədir. Bunu mən sizə 1000% deyirəm. Mən elə acizə dedim də, gedə o təhsil nazirinə çata. Ki bu belə bir ərzə yazılıb. O, bunların başına nə oynasa? Bura yoxlama gələr, bura şey. Demirəm, Fürudun müəllimə deyir ki, deyirəm ki, vəziyyət belədir, deyir, get yaz ver şeyə. Yəni, burada bazar sistemi açıqlar da, yəni, pulu ver qeymət. Bazar nədir? Bazar şürüdür. Şürüdür bazar. Tələbə gecikir, ya dərsə gəlməyib də. Get valideynin gəlsin. Gəldi, valideynin gəldi, bir 300-400 manat verdilər, hə, oxusun. Biraz keçdi, o bir sinə gəlmədi. Özləri dərslat keçmirlər axı. Dəhşət vəziyyətdir, dəhşət. İndi onların hamısı öz yerində. Bu mənim qanun çərçivəsində haqqımı, hüququmu tələb eləyirəm. Da, nə olar, mənə bir daxma verəsəz nə olar? Axı, xidmətlərim olmasaydı, mən istəməzdim heç də. Olub axı mənim xidmətlərim, qanunların içində olmuşam, özüm yaralanmışam. İndi ailəm ölüb. Şam qalıb çöllərdə, özüm qalmışam çöllərdə. Mənə bir daxma verəmirsiniz bu ölkədə.